Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiya hökumətinin yeni qaydasına əsasən ölkəyə səyahət edən sərnişinlər JIR test verməlidirlər. Bokumaz xəbər verir ki, bu barədə məlumatı Azərbaycan Hava Yolları GSC yayıb. Bildirilir ki, Rusiya Federasiyası hükümetinin 2022-ci il 14 iyun tarixli 1552 nömrəli sərəncamına müvafiq olaraq artıq bütün xarici dövlət vətəndaşları bu ülkeye daxil ola bilərlər. Bununla belə, sərnişinlər uçuşdan əvvəl 48 saat ərzində qüvvədə olan PCR testini təqdim etməlidirlər.